Cənab prezident, xahiş edirəm məmurlar bezdirib bizi. İşləmirlər, çıxsınlar, otursunlar evində. Hələsinin 70 yaşı var bezdirib bizi. Olmaz axı belə zulüm. Kanalımıza Saatlı rayon sakini Namiq İmanov və kəndin bir neçə fermeri müraciət edərək bildirir ki, Saatlı rayonunun Mircəval kəndində əkin sahələri susuzluqdan məhv olur. 10 gündən bir su verildiyini, gümüş kanalının isə vaxtı-vaxtında təmizlənmədiyini, öz şəxsi büdcəsinin hesabına təmizləndiyini deyir. Şikayətçilər aidiyyatı qurumlara müraciət etsə də baxılmadığını bildirir. Fermerlər ölkə başçısı İlham Əliyevə və aidiyyatı qurumlara müraciət edərək onların probleminin həll edilməsini xahiş edir. Gördüyünüz kimi bura Saatlı rayonunun Mircəval kəndidir. Bax, suyumuz yoxdur, kollektordan su vururuq. Kollektordə də su hal-hazırda qurudu. 10 sot yer suvarmışam mən, su qurudu. Bax, o su, o biri motoru da baxın, suya baxın, su qurudu. Dəfələrlə müraciət eləsək də baxmırlar bizim işimizə. Kimə deyək dərdimizi, kimdən yardım istəyək bilmirik. Torpaqları veribsiz bizə, su verin. Sizdən 190 manat istədim, dediniz torpağım var, sizə düşmür. Laf yaxşı, torpağıma su verin, suyumu suvarım mən. Cənab prezident, xahiş edirəm, məmurlar bezdirib bizi. İşləmirlər, çıxsınlar, otursunlar evində. Hərəsinin 70 yaşı var, bezdirib bizi. Olmaz axı belə zulüm. Biz neyniyək? Kimə deyək dərdimizi? Kimdən yardım istəyək? Bilmirik biz neyniyək. Baxın, xahiş edirəm, baxın, mən vurduğum suya baxın. Dəfələrlə vurğulamış ki, şoran suyunə əkin sahələrin suvarmıyor. Məcburuq biz suvarmağa. Neyniyək? Kimə deyək bizdə? Su kanalıdır, gümüş kanalı deyilən bir kanaldır. Nə qazılmır, nə bir şey eləmir. 10 gündən bir bizə su verilir. Dünənləri bizə su verilib, su gəlib, 10 günlük bizə su verilir. 10 gündən bir su verilir yani ki. 10 gündür dünən su gəlib, görürsünüz, türbiyyə çatıb, türbiyyə deyib, bizim əkin sahələrimiz qurudu bir deyəkən. Hal-hazırda sundan bizim əkin sahələrimiz yanır. Pambıq, bostan, yoncan istəmirik, su varmaq istəmirik. Bizə pambığı su lazımdır. Yemişə su lazımdır, qarpızımıza su lazımdır. Hal-hazırda görürüz ki, yanır, yer üstündən yanır. Baxmırlar, kimə də deyirik, deyirik su yoxdur. Deyirik, şor kanaldan bizə su verin. Traktorlar, ola-ola traktorlar bizə pulla işləyirlər. Bizim işimizi görmürlər. Dövlətin traktoru bizə yarım saat işləməyinə 40 manat, 50 manat bizdən pul istəyir. Bunu neyniyək, kimə deyək, bilmirik. Saatlı rayonu Mircəval kəndi. Bizim bağı əkdiyimiz pambıq budur, möhtərəm prezidentin sərəncamı ilə biz də torpaq payımızı pambıq əkmişik. Hal-hazırda üstündə su quruyur, bağ budaqa yanır, gedir, məhv olur. Heç bir məmur bizə təklif buyurmur. İcra başçısına, icra nümayəndəsinə, su meliorasiyasına heç kim bizim sözümüzü eşitmir. Və bir dənə bizim sözümüzü eşitsə, möhtərəm prezidentimizi eşidəcək. Mən onlardan xahiş edirəm ki, bizi vəziyyətdən, bu çətinlikdən çıxarsın. Keçən illəri 3200 manat mən ziyana düşmüşəm bu təsadüf fermer tərəfindən. Bugünkü deyir ki, kimi də həm də həmən xərc qoyulu fermer tərəfindən. Ancaq bizi təsirlər ki, bax, su quruyub, üstündə pambığımız yanır, məhv olur. Xahiş edirəm bu haqda bizə köməkli görsəcəkdir.